İlham müəllim dializ xəstəsidir. İltihab nəticəsində oynaqlarda da problem baş verir. Dializ xəstələrində belə şey olur, bilirsiniz. Urik asid, sidit turşusunun miqdarı kəskin artdıqda artıq oynaqlarda deformasiyalara, artritə gətirib çıxardan amillərdəndir. Amma bununla da iş bitmir. Xəstənin həmi kreatini kəskin yüksəkdir, çox yüksəkdir və osteoporoz nəticəsində də onurğasında kəskin deformasiya mövcuddur. Bütün fəqərələr osteoporotikdir, tam osteoporotik vəziyyətdədir. Rotasiya var, fəqərənin yəni burulması, çanaqda nisbətən əyrilik mövcuddur. Xəstəliklərin demək olar ki, sayı hesabı yoxdur. Oynaq zədələnməsi ilə gedən podagrik artrit. Amma böyrək mənşəli podagrik artritdir. Xəstə keçən dəfə çox kəskin yüksək iltihabla müraciət eləmişdi. Evə müalicə yazdıq. Hələ oynaqlarının müalicəsinə başlaya bilməmişik. Artrit səbəbindən, iltihab səbəbindən. Axırıncı dəfə mənim yanıma gəldiyinizdən bugünkünün arasında ağrıların hansında nə fərq var? O yuxum bir balaca düzəlib. Harda, nə düzəlib? Bax onun. Yuxum. Hə, yuxun düzəlib. Belə ayaqlarını açıb yummaqda belə fərq var. Görək nəyə nətərləyə bilirik, hardan başlayırıq? Əgər iltihab düşübdürsə aşağı başlayacağıq oynaqlarınızın müalicəsinə.